Turizm Azərbaycanda ən inkişaf etmiş sahələrdən hesab olunur. Görülən işlərin nəticəsində ölkədə turizm şirkətlərinin sayında durmadan artım müşahidə olunur. Lakin qeyri-ciddi fəaliyyət göstərən turizm şirkətləri də mövcuddur ki, bu da vətəndaşların aldadılmasına gətirib çıxarır. Məhz buna görə də ölkədə müştərilərin öhdəliklərinin sığortalanması onların hüquqlarının qorunmasına xidmət edəcək. Milli Məclisin turizm haqqında qanun layihəsinin turizm sahəsində lisenziyalaşmanın ləğvindən sonra bazarda qeyri-peşəkar turizm şirkətlərinin sayı artır. Bu isə istehlakçıların aldadılması, turizm məhsulunun təqdim edilməsi üzrə müqavilədə nəzərdə tutulan xidmətlərin göstərilməməsi və ya daha aşağı keyfiyyətli xidmətlərin təqdim edilməsi hallarının geniş vüsət almasına səbəb olub. Bu sığortalanma da onu əsas verəcək ki, həm turistlərin xidmət keyfiyyəti ilə bağlı yarana biləcək, yəni problemləri deyək, narahatçılıqların aradan götürməsi üçün bir növ sığorta mexanizmi işə düşəcək və bu həm bir növ xidmət göstərən biznesi eyni zamanda məsuliyyətli olmağa dəvət edəcək və həm də turistlər öz bir növ hüquqlarını tələb edərək ümumilikdə ölkədə xidmət keyfiyyətini artırılmasına öz tövbələrini verəcəklər. Turoperator və ya tur agentlər tərəfindən turizm zərflərinin satışı üzrə müqavilədə nəzərdə tutulan öhdəliklərin məcburi qaydada sığortalanması istehlakçılara dəymiş zərərin kompensasiya edilməsini təmin edəcək. Bununla yanaşı turizm zərfləri sığorta edilərkən turizm şirkətlərinin mövcud vəziyyətinin təhlil edildiyini, sığortaçılar tərəfindən qeyri-peşəkar, etibarsız şirkətlərin məhsullarının sığortalanmasından imtina ediləcəyini nəzərə alsaq, təklif edilən mexanizm bazarda sağlam şirkətlərin rəqabət aparmasına imkan verəcək. Turoperatorların məsuliyyətinin sığortasının tətbiqi də bu yöndə atılacaq ən uğurlu addımlardan biridir. Çünki xarici səfər edən vətəndaşlarımızın səyahət zamanı qabaqlarına çıxan problemlərin müəyyən bir hissi məhz turoperatorların səhvin ucubatından meydana gəlir. Bu addımın atılması vətəndaşlarımızın xaricə problemsiz səfər etməsini təmin edəcək. Hətta pandemiyadan əvvəlki dövr ərzində də xaricə səfər edən vətəndaşların tur operatorların diqqətsizliyi və ya səhv ucubatından müəyyən problemlərlə qarşılaşdığının şahid olurdu. Yeni yaradılan mexanizm vətəndaşların pozulmuş hüquqlarının bərpa olunmasına, şəffaflığın artırılmasına xidmət edəcək. Səbuhi Vaqifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri.